2008-ci il mayın 27-sinde Şamaxı şəhərində 1-ci Azərbaycan Beynəlxalq Biznes Konfransı keçirildi. Konfrans EFSİN Şirkətlər Qrupu və Azərbaycanda İxrac və İnvestisiyaların Təşviqi Fondu tərəfindən təşkil olunmuşdur. Tədbirdən əvvəl ciddi hazırlıq işləri görülmüşdür. Bir neçə gün öncə, mayın 22-sində, təşkilatçılar Əli EFSİN və Emil Məcidov mətbuat konfransı keçirdilər. Təşkilatçıların sözlərinə görə konfransın keçirilməsində məqsəd yerli və xarici sahibkarların regionların sosial-iqtisadi inkişafı çərçivəsində özəl sektora qoyulan investisiyaların istiqamətləri barədə məlumatlandırılması, həmçinin ölkədə əlverişli investisiya mühitinin yaradılması, sahibkarlığa dövlət dəstəyi, Azərbaycan, Türkiyə, İran, Çin və digər ölkələr arasında iqtisadi münasibətlərin inkişafı perspektivləri, Azərbaycanda xarici sərmayənin tətbiqi üçün qanunvericilik bazasının yaradılması, habelə rayonun sosial iqtisadi inkişafında özəl sektorun rolu barədə müzakirələrin aparılması idi. Bizim burada maqsadımız 300 milyondan çox əhalinin yaşadığı Orta Asiya, Rusiya, Qafqaz bölgəsindəki insanlarımızın ehtiyac duyduqları MTA-ları bir hissəsini də olsa burada istehsal etmək, digər hissələrini də digər ölkələrin istehsalçıları ilə birləşdirib Azərbaycanı Çin'deki gibi, Almanya'daki gibi küçük ölçekli iş adamlarımızın merkezi konumuna getirmek. Bunu da Şamaxı'da yapıp, Şamaxı'nın hem iktisadi, hem de ticari, hem de turizm yönünden gelişmesini sağlamak. Gelecekte konferansın ənənəvi olarak her yıl keçirilmesi nəzərdə tutulur. Bu konferansın başarılı olması için ve devamlı olması için elimizden geleni yapacağız, çalışacağız ki hem Azerbaycan'a layık, hem bize inananlara, itimat gösterenlere layık, onların adını yükselten, ucaltan bir nitelikte olmasını sağlayacağız inşallah. Şamaxı Azərbaycanın ecazkar güşələrindən biridir. Şamaxı torpaqlarının təbii şəraiti lap qədim vaxtlardan insanları cəlb edib. Bu rayonun özünə məxsus təbiəti, mülayim iqlimi, mineral bulaqları ona xüsusi gözəllik bəxş edir. Yüzlərlə nümayəndənin iştirak edəcəyi belə bir möhtəşəm tədbirin keçirilməsi üçün məhz Şamaxının seçilməsi təsadüfi deyildi. Bakıdan bir o qədər də uzaqda olmayan Şamaxı bugün ölkənin iqtisadi artım mərkəzlərindən birinə çevrilib. Ölkə Prezidenti İlham Əliyevin təşəbbüsü ilə qəbul olunmuş 2004-2008-ci illər üçün ölkənin sosial-iqtisadi inkişafına dair dövlət proqramı çərçivəsində Şamaxıya xeyli sərmayə qoyulub. Özəl sektor tərəfindən Şamaxının iqtisadiyyatına qoyulmuş investisiyalar arasında ən böyük pay EFSİN şirkətlər qrupuna aiddir. EFSİN Şirkətlər Qrupunun Şamaxı şəhərinin girəcəyində yerləşən baş ofisinin konfrans zalında keçirilən tədbirdə 32 ölkədən, o cümlədən Azərbaycan, Türkiyə, İran, Çin, Baltikyanı ölkələr, Almanya, Rusiya, Səudiyyə Ərəbistanı, Ukrayna, İraq, Pakistan, Gürcüstan, Özbəkistan, Türkmənistan, Qazaxıstan və Belarusun şirkət və müəssisələrindən 450 nümayəndə iştirak edirdi. Konferanstan öncə tədbir iştirakçılarına 2004-2008-ci illər üçün ölkənin sosial-iqtisadi inkişafına dair dövlət proqramının icrası xüsusiyyətlərindən söhbət açan film nümayiş olundu.
Bundan sonra Azərbaycan bazarında yer almış ayrı-ayrı firma və şirkətlərin nailiyyətlərindən bəhs edən filmlər nümayiş olundu. Daha sonra nümayiş olunmuş Çinin azad iqtisadi zonalarının cəmləşdiyi Guangdong əyaləti barədə film tamaşaçıların xüsusi marağına səbəb oldu. Filmlərin nümayişindən sonra giriş nitqi ilə Efsen Şirkətlər Qrupunun rəhbəri Əli Efsen tədbir iştirakçılarına müraciət etdi. Tədbir iştirakçılarını salamlayan Əli Efsen, mayın 10-da Azərbaycan xalqının 85 illiyini qeyd etdiyi ümummilli lider Heydər Əliyevə hörmət və ehtiramını izhar etdi. Əli Efsen qeyd etdi ki, Heydər Əliyevin 1993-cü ildə hakimiyyətə gəldikdən sonra gördüyü möhtəşəm iş, ötən əsrin 70-80-ci illərində yaratdığı baza olmadan Azərbaycanın bugünkü nailiyyətləri mümkünsüz olardı. Biz qloballaşan dünyada yaşayırıq. Qlobal məsələlərdə enerji amilinin əhəmiyyətinin artması Azərbaycanı vacib qlobal oyunçuya, strateji tərəfdaşa çevirir və buna görə də Azərbaycanla dünyada getdikcə daha çox hesablaşırlar. Ölkə prezidenti İlham Əliyevin yürütdüyü savadlı siyasət sayəsində Azərbaycan görünməmiş templərlə inkişaf edir. Sadəcə son 4 ildə Azərbaycan iqtisadiyyatına 33.4 milyard dolar vəsait qoyulmuşdur. Bunun da 21.2 milyard doları xarici investorların payına düşür. Fikrini davam etdirərək Natiq bildirdi ki, müasir, qloballaşan dünyada rəqabət getdikcə artır. Belə bir şəraitdə sağlam rəqabətə ehtiyac yaranır. Ona görə də bugün bizim bu konferansdakı maqsədimiz qloballaşan iqtisadiyyatdakı ən vacib ana ünsürlərdən olan zaman, keyfiyyət və ulaşılabilirliyi sağlamaqdır. Bu konferans həmçinin regionlarda sosial-iqtisadi inkişafın dövlət proqramı çərçivəsində görülmüş işləri təhlil edəcək, mövcud imkanlardan səmərəli istifadə olunması yolları müəyyən edəcəkdir. Ölkəmiz 300 milyon insanın yaşadığı böyük bir bazarın ortasında bulunaraq stratejik bir konuma sahibdir. Bugün bu zalda oturan dünyanın ən böyük şirkətlərinin və ölkələrindəki ticarəti yönləndirən, yəni miqdar olaraq söyləyəcək olsaq, trilyon dolardan çox vəsaiti və yüz binlərlə iş yerləri yaratma imkanı sağlayan insanlardır. Bizim məqsədimiz az öncə bəhs etdiyim sürət, ulaşılabilirlik və böyük bazarın varlığını göz önündə bulunduraraq, Almanya'daki gibi, Çin'deki Canton Fair gibi, Şamaxı'da da bugün birincisini konferans olarak ettiğimiz ve gelecekte devamını sergi olarak düşündüğümüz Şamaxı'nı regionumuzun diğer istihsalcıları ve istihlakçıları ile Asya'sından Avrupa'ya, Orta Şark'tan Amerika'ya kimi iş adamlarının buluşma yeri yapacağız. Bir sözle, bizim göreceğimiz işlerin sayı hesabı yoktu. Bugün biz təkcə fikirlərimizlə bölüşməyə deyil, həmçinin biznesin təşkilinə dair təcrübə mübadiləsinə toplaşmışıq ki, bu da həm regionun iqtisadiyyatının inkişafına, həm də ayrı-ayrı ölkələrin sahibkarları arasında əlaqələrin inkişafına təkan verə bilər, deyə cənab Efsen qeyd etdi. Çıxışının sonunda Əli Efsen bir daha regionda lider ölkəyə çevrilmiş Azərbaycanın bugünkü uğurlarında dövlət başçısı İlham Əliyevin rolunu qeyd etdi və tədbir iştirakçılarını Azərbaycan Demokratik Respublikasının 90 illiyi münasibəti ilə təbrik etdi. Sonra söz Azərbaycanın İqtisadi İnkişaf Nazirinin müavini Niyazi Cəfərova verildi. Qonaqları salamlayaraq Niyazi Cəfərov konfransın unikallığını və vacibliyini vurğuladı. Nazir müavini öz çıxışında regionların sosial-iqtisadi inkişaf proqramının nəticələri üzərində dayandı və əldə olunan göstəricilərin Azərbaycanın bugünkü inkişaf səviyyəsi nöqteyi nəzərindən vacib olduğunu bildirdi. Natiq eyni zamanda ölkə prezidenti İlham Əliyevin milli iqtisadiyyatın əsas strateji hədəfinin müəyyən olunmasında rolunu xüsusilə vurğuladı. Hazırda Azərbaycan ümumi daxili məhsulun artım tempinə görə dünyada ölkələr arasında adam başına düşən investisiyaların həcminə görə isə MDM məkanında birincilər sırasındadır. 2007-ci ildə ümumi daxili məhsulun artım tempi 25% təşkil etmişdi və son 4 il ərzində ölkədə aparılan əsaslı iqtisadi islahatlar nəticəsində Azərbaycanda iqtisadiyyatın həcmi 96%, yəni təxminən 2 dəfə artmışdır. 2008-ci ilin 4 ayı ərzində ümumi daxili məhsulun artım templəri 15% təşkil etmişdir.
İqtisadiyyat böyle bir hadisədir ki, əlbəttə burada rəqəmləri səsləndirmədən onun inkişaf meyillərini və inkişaf templərini başa düşmək olmaz. Ona görə mən sizin diqqətinizi xüsusi olaraq bu rəqəmlərə cəlb edirəm. Ölkə iqtisadiyyatına 2007-ci ildə təxminən 7,8 milyard ABŞ dolları həcmində investisiyalar qoyulmuş, onun təxminən 5 milyardı xarici investisiyalardır. Ancaq çox önəmli hadisələrdən biri ondan ibarətdir ki, son devirlərdə Azərbaycan iqtisadiyyatına yerli investisiyaların həcmi də artır. Və burada Şamaxı rayonunda baş verən iqtisadi inkişaf, burada həyata keçirilən sahibkarlıq fəaliyyəti göz qabağındadır və bu artım templərində Şamaxıda həyata keçirilən tədbirlər də öz tövbəsini verir və burada Əli bəy də iştirak edir bu tədbirdə. Bilavasitə bu işlərdə onun rəhbəri etdiyi şirkətlərin də tövbəsi vardır. 2007-ci ildə Azərbaycan 140-a yaxın ölkə ilə ticarət əməkdaşlığı həyata keçirmişdir və Azərbaycanın ticarət saldosu müsbət olmuşdur. Bu rəqəmlər xüsusilə bizim xarici tərəfdaşlara yaxın maraqlı olardı. Əlbəttə, Azərbaycanın ixracında əsas yeri neft məhsulları və neft təşkil edir, amma eyni zamanda son illərdə ixracın inkişaf meyilləri ondan ibarətdir ki, qeyri-neft sektoruna aid olan sahələrin də ixracda payı artmaqdadır. Niyazi Cəfərovun çıxışında Azərbaycanın vacib regional layihələrin təşəbbüskarı olmasına xüsusi yer ayrılmışdır. Bugün Azərbaycanın iştirakı olmadan bu layihələrdən hər hansı birinin reallaşması mümkün deyil. Bununla yanaşı, həmin layihələrin yerinə yetirilməsindən əldə olunan real nəticələr təkcə paytaxtda deyil, inkişafda əsl canlanmanın nəzərə çarptığı regionlarda da hiss olunur. Bu inkişaf getdikcə daha çox yeni istehsal sahələrinin və deməli yeni iş yerlərinin açılmasında, ÜDM-nin istehsalında regionların rolunun artmasında özünü biruzə verir. Əsas sərmayə qoyuluşunun strukturunda regionlara xeyli yer ayrılır deyə hökumət rəsmisi bildirdi. Təkcə 2007-ci ildə dövlət investisiya xərclərində regionlardakı layihələrin həyata keçirilməsinə ayrılan vəsaitin ümumi məbləği təxminən 700 milyon manat təşkil etmişdir. 2008-ci ildə isə regionlarda layihələrin icrasına ayrılan vəsaitin həcmi ötən ildəkindən təxminən 70% artaraq 1 milyardı aşmışdır. Cari ildə dövlət investisiya xərcləri, eləcə də dövlət neft fondundan vəsaitləri hesabına Sanqaçalda modul tipli elektrik stansiyasının, Oğuz-Qəbələ-Bakı su xəttinin, Yuxarı Mil kanalının, Tovuz-Şay su anbarının, Yevlax-Zaqatala-Gürcüstan avtomobil yolunun və bir çox digər müəssisələrin tikilməsi, quraşdırılması və istismara verilməsi ilə müşahidə olunacaqdır. Daha sonra Natiq, regionlarda sahibkarlıq fəaliyyətinin aktivləşməsi üçün dövlət tərəfindən yaradılan institutların vacib rolunu qeyd etdi. Regionlarda sahibkarlıq fəaliyyəti geniş vüsət alır. Bu barədə yaqın sizin kifayət qədər dolğun məlumatınız var. Amma eyni zamanda rəqəmlər də bunu əyanı şəkildə sübut edir. Təkcə 2007-ci ildə regionlarda 304 emal müəssisəsi, 822 tikinti müəssisəsi, 600-ə yaxın kənd təsərrüfatı müəssisəsi, 1700-dən çox ticarət və xidmət müəssisəsi açılmışdır ki, bunlar da özü-özlüyündə vüsət almış iqtisadi inkişafı bir daha sübut etməkdədir. Daha sonra konfransda sədirlik edən cənab Əli Efsin, mərasim iştirakçılarına müraciət edərək forumda iştirak edən 32 ölkənin nümayəndələrinə tədbirə göstərdikləri marağa görə minnətdarlığını bildirdi və ölkəmizdə akreditə olunmuş səfirlərin rolunu xüsusi olaraq qeyd etdi. Çin Xalq Respublikasını təmsil edən növbəti Natiq Xubin Çinə söz vermədən öncə, sədir ÇXR İxrac və İqtisadiyyat Departamentinin sədri Zu Zinanaya, Guandun Əyalətinin Ticarət Sənaye Palatasının sədri Hu Desiyə, habilə Zuhay Komersiya Palatasının sədri Huao Dasxançuya konfransın təşkilində göstərdikləri yardıma görə minnətdarlığını bildirdi. Çin nümayəndəsi öz nitqində foruma dəvət aldığı üçün təşəkkürünü bildirərək, bu tədbirin Azərbaycan və Çinin Guandun sahibkarları arasında sıx əlaqələrin qurulmasında başlanğıc olacağına ümidvar olduğunu bildirdi. Xubin Çin qısaca olaraq Guandunda sahibkarlığın inkişaf xüsusiyyətlərindən, Çinin bu əyalətinin sahibkarlarının əldə etdikləri və Azərbaycan sahibkarları üçün faydalı ola biləcək təcrübədən söz açdı. Təşəkkür edirəm İstənjin. Çox gözəl malumatlar verdiniz. Bizim bugün bu zalda bulunan Çin heyetinin bulunduğu bölgenin yıllık
eksportunun miktarının 634 milyar dolar olduğunu beyan ettiniz. Bu da bizi sevindirdi. Teşekkür ederim. Bize yardımlarını hiçbir zaman esirgememiş, konferansın birinci gününden hem fikren maneven desteklerini esirgememiş, Türkiye'nin Azerbaycan'daki Büyükelçisi Sayın Hulusi Kılıç. Buyurun efendim. Türkiye Respublikasının Azerbaycan'daki sefiri Hulusi Kılıç öz çıkışında qeyd etdi ki, məhz müstəqil Azerbaycan'a Türk dünyasının liderlerinden biri olan Heydər Əliyev başçılıq etdikdən sonra Respublikanın dünyanın daha dinamik inkişaf edən ölkələrindən birinə çevrilməsi mümkün olub. Öz çıxışında səfir Azərbaycan-Türkiyə ticarət-iqtisadi əlaqələrinə xüsusi yer ayırdı. İki dost ve kardeş ülke olarak Türkiye ile Azerbaycan'ın ilişkileri her alanda olduğu gibi ekonomik ve ticari alanda da hızla gelişmekte ve derinleşmektedir. 2007 yılında Türkiye ile Azerbaycan arasındaki ticaret hacmi 1 milyar 680 milyon dolar olarak gerçekleşmiş. Türkiye ticaret hacmi bakımından Azerbaycan'ın birinci ticaret ortağı haline gelmiştir. Amacımız sürekli gelişmekte olan ekonomik ilişkilerimizin mevcut rakamların çok üzerine çıkarılmasıdır. Öte yandan Türkiye ile Azerbaycan arasındaki ticarette petrol ve doğalgaz önemli bir pay tutmaktadır. Oysa ekonomik ilişkilerimiz petrol ve doğalgaz sektörleriyle sınırlı kalmamalıdır. Azerbaycan'da Türk sermayesine sahip ve faal durumdaki 600 civarında Türk şirketi tarafından gerçekleştirilen yatırımların değeri yaklaşık 3 milyar dolar civarındadır. Azerbaycan'daki yabancı yatırımlar arasında enerji dışı sektörlerde Türk firmaları birinci sıraya sahiptir. Azerbaycan'da Türk sermayeli yatırımlar enerji sektörüyle birlikte 6 milyar dolar civarındadır. Türk şirketleri 50 bini aşkın Azerbaycan vatandaşına iş imkanı sunmaktadır. Daha sonra səfir, Prezident İlham Əliyevin 2008-ci il yanvarın 1-də qüvvəyə minmiş müəssisələrin qeydiyyatının sadələşdirilməsi barədə fərmanının ölkədə sahibkarlıq mühitinin yaxşılaşdırılmasındakı rolunu xüsusilə vurğuladı. O qeyd etdi ki, bu fərmanın icrası sahibkarlıq sayəsində iki tərəfli əməkdaşlığın inkişafına stimul verəcək. Daha sonra Hulusi Kılıç tədbirin təşkilatçılarına xüsusilə də ünlü iş adamı Əli Efsənə bu ilk və unikal konfransın təşkilinə görə minnətdarlığını bildirdi. Türkiyə səfirinə xoş sözlərə görə təşəkkür edən sədr xüsusi hərarətlə tədbirdə iştirak edən İran nümayəndə heyətini, xüsusilə də İran İslam Respublikasının Azərbaycandakı səfiri Nazir Həmidi Zarəyini salamlayıb, tədbirin təşkilində göstərdiyi dəstəyə görə ona minnətdarlığını bildirdi. Sonra Əliyevsin sözü İranın İnkişaf və Ticarət Departamentinin rəhbəri Cənab Qəzənfəriyə verdi. Cənab Qəzənfəri öz çıxışında belə bir sevindirici faktı dilə gətirdi ki, artıq bugün iki ölkə arasında əmtəə dövriyyəsinin həcmi 1 milyard dolları ötür və yüksək templərlə artır. Daha sonra Natiq bir neçə kəlmə ilə İran iqtisadiyyatının vəziyyətini səciyyələndirdi. Qəzənfəri İran hökumətinin ölkə iqtisadiyyatına yatırım etmək istəyən xarici sərmayədarlar üçün yaratdığı şəraitdən danışıb bildirdi ki, İran sərmayədarlara yatırımların, bundan da əlavə isə gəlirin qorunmasına zəmanət verir. Bunun ardınca söz Türkiyə Baş Nazirinin köməkçisi Şaban Dişliyə verildi. Tarixsel, kültürel, insani bağlar və ortak dilə dayanan Türkiyə-Azərbaycan ilişkiləri Azerbaycan'ın çoğulcu demokrasi ve pazar ekonomisine geçişiyle birlikte daha güçlü bir konuma ulaşmıştır. Egemen, eşitlik ve karşılıklı saygı temeline dayanan ilişkilerimiz sadece siyasi alanda değil, güvenlik, ulaştırma, telekomünikasyon gibi alanlarda da gelişimini sürdürmektedir. Kısaca büyük devlet adamı Haydar Aliyev'in tanımıyla tek millet, iki devlet olarak ilişkilerimiz her alanda başarıyla devam ediyor. Sonra Natiq iki xalqı birləşdirən sıx siyasi, iqtisadi, mədəni və digər əlaqələrin bundan sonra da möhkəmlənərək inkişaf edəcəyinə ümidvar olduğunu bildirdi. Irak bu qədər problemlərinə baxmayaraq bizim konferansımızda
önemli bir delegasyonla, delegeyle iştirak eder. Ticaret nümayendeleri ve sanayi nümayendeleri. Ben Irak hükümeti adından konuşmayı, Irak'ın Azerbaycan'daki sefiri dostumuz Sayın Ömer İsmail Bey'e veririm. İraq'ın Azerbaycan'daki səfiri tədbir iştirakçılarını həm öz adından, həm də İraq'ın Ticaret Naziri Fərəh Hasani Sudani və İraq hökumətinin rəsmi nümayəndəsi Əli Tabağa adından təbrik edərək fəaliyyətlərində uğurlar və məhsuldar iş arzuladı. Natiq öz çıxışında Azərbaycanın ümummilli lideri Heydər Əliyev və hazırki prezident İlham Əliyevin rəhbərliyi altında əldə etdiyi iqtisadi nailiyyətləri diqqətə çatdırdı. Növbəti natiqə söz verməzdən əvvəl sədr bir daha forumda Çinin geniş nümayəndə heyətinin iştirak etdiyini diqqətə çatdırdı və fürsətdən istifadə edərək konfransda iştirakına görə Guangdong əyalətinin qubernatoru Zuchin Li və onun ictimaiyyətlə əlaqələr üzrə müavini Si Jihuan'a minnətdarlığını bildirdi. Bundan dərhal sonra söz Çin Xalq Respublikasının Azərbaycandakı səfiri Cənab Hai Chu'ya verildi. Tədbir iştirakçılarına müraciətində Çinli diplomat öncəki natiqlərin fikirlərini bölüşdü və bildirdi ki, əldə etdiyi nailiyyətlərə görə Azərbaycan, əsası Heydər Əliyev tərəfindən qoyulmuş və İlham Əliyev tərəfindən uğurla həyata keçirilən siyasətə borclu olduğunu diqqətə çatdırdı. Çin nümayəndə heyətini ölkənin daha çox inkişaf etmiş Guangdong əyalətindən olan iş adamları ilə təmsil olunduğunu qeyd edən səfir, iki ölkənin iş adamlarının işgüzar əlaqələri ikitərəfli əməkdaşlığın inkişafına böyük fayda verəcəyini dilə gətirdi. Yenə qonşu ölkənin təmsilcisi və İran İslam İnkişaf Bankının, Exim Bankın prezidenti Cənab Pərvəziyan, buyurun. Natiq çıxışını Exim Bankın fəaliyyətinin mahiyyətinin açıqlanmasına həsr etdi və bankın ixrac-idxal əməliyyatlarına və investisiya fəaliyyətinə daha çox diqqət çəkdi. Ümumilikdə Asiya, Afrika, MDB və Latın Amerikasının 30-a dək ölkəsi ilə əməkdaşlıq edən bankın 8 ölkədə bölmələri fəaliyyət göstərir. Azərbaycanda bank bir neçə infrastruktur, istehsal və xidmət sferasına aid layihələrin icrasında iştirak edir və fəaliyyətin genişlənəcəyinə ümid bəsləyir. Sədr söz alaraq konfrans iştirakçılarına təbriklərini göndərmiş şəxslərin adlarını bir daha qeyd etdi. Onların arasında İslam Konfransı Təşkilatının baş katibi İkmaləddin İhsanoğlu, Səudiyyə Ərəbistanının şahzadəsi Mansur bin Migrin bin Əbdüləziz, Səudiyyə Ərəbistanı Filiz və Metrologiya Naziri Əmir Türki də var idi. Türkiyə Cumhuriyyəti ən böyük partilərindən Milliyyətçi Hərəkət Partisi Genel Başkanı adından dəyərli diplomatımız Dəniz Bölükbaşı Bey. Natiq Azərbaycan xalqını Azərbaycan Demokratik Respublikasının 90 illiyi münasibəti ilə təbrik etdi və qardaş xalqın çiçəklənərək inkişaf edəcəyinə əminliyini ifadə etdi. Bundan sonra söz Misirin Azərbaycandakı səfiri Yusif Əhməd İbrahim Əl-Şərqaviyyə verildi. Öz çıxışında Misirli diplomat Azərbaycanın son 4 ildə daha böyük nailiyyətlər əldə etdiyini, görünməmiş iqtisadi artım templərinə nail olduğunu və bunun Prezident İlham Əliyev tərəfindən, əsası Heydər Əliyev tərəfindən qoyulmuş siyasi kursu ardıcıl olaraq yerinə yetirilməsi nəticəsində mümkün olduğunu vurguladı. Misir səfiri həmçinin Şamaxıya son səfərindən sonra buradakı real sosial-iqtisadi inkişafın şahidi olduğunu diqqətə çatdırdı. Konfransın yekununda sədr Əliyev Sen sözü Çinin Guangdong əyalətinin Beynəlxalq Əlaqələr Şurasının baş direktoru Zhu Si Nanuya verdi. Çinli qonaq Azərbaycanın və Çinin iqtisadi inkişafı arasında paralel apararaq, hər iki ölkənin görünməmiş sürətlə inkişaf etdiyini diqqətə çatdırdı və bildirdi ki, hazırki konfransın məhz Azərbaycanda keçirilməsi heç də təsadüfi deyil. Daha sonra Natiq konfransın təşkilatçılarına, xüsusilə də Əli Əfsənə tədbirin yüksək səviyyədə təşkili və keçirilməsinə görə minnətdarlığını bildirdi. Zhu Si Nanu Çinin Guangdong əyaləti ilə Azərbaycanın inkişafındakı oxşarlığı qeyd etdi və Azərbaycanla Guangdong iş adamları arasında tərəfdaşlıq əlaqələrinin gələcək inkişafına ümidvar olduğunu bildirdi. Bununla da konfrans işini yekunlaşdırdı.
Konferansın yekununda qonaqlar üçün ziyafət verildi və Azərbaycan incəsənət ustalarının iştirakı ilə rəngarəng konsert proqramı təqdim olundu. Hər şeydən əvvəl mən Cənab Prezidentə təşəkkür edirəm. Kollektivim adından, bütün işçilərimiz adından, hatta Şamaxılılar adından ona minnətdarlığımızı bildirirəm ki, bizə bu həm fabrikanın qurulmasında, həm də bu konferansın keçirtilməsində çox böyük dəstək oldu. Bütün iş adamlarına dəstək olduğu gibi bizə də bu konuda çox yaxın ilgi göstərdi. Ona minnətdarlığımı bildirirəm. Prezident İlham Əliyevin rəhbərliyi ilə dinamik inkişaf edən Azərbaycan, geniş dünya ictimaiyyətinin və bütün dünyanın iş adamlarının diqqət mərkəzinə çevrilir. Şamaxıda keçirilmiş 1-ci Azərbaycan Beynəlxalq Biznes Konferansı bunu əyani şəkildə əks etdirdi. Bugün artıq heç kimdə şübhə doğurmur ki, ölkəmizin uğurlu inkişafı gələcək nəsillər və vətəndaşlar üçün sabit və əlvan gələcəyi təmin edən əsasdır. Şamaxıdakı konferans sözsüz ki, bu gələcəyin möhkəm özülünə qoyulmuş vacib kərpic oldu.